Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalına baxırsınız və keçəl əsəbi atanın macəraları oyununa xoş gəlmisiniz. Bəli, artıq gördüyünüzdən məlum oldu ki, God of War PC versiyasını oynayırıq. Xatırladım ki, Kratos bizdə müharibə tanrısıdır və Yunanistandan gəlib. Aha, Leviathanla vurmaq üçün, aha, yaxşı. Leviathan əlimizdəki baltadır. Bu 1. 2. Bir dənə qoy. 3. 4. Ax, baltanı belə qaldıranda əsəbi qaldırır. Qəşəng. Bu oyunu neçə ildir gözləyirdim, çünki PlayStation-ım yoxdur. Və ən sevdiyim oyun seriyalarından biri olduğuna görə xüsusilə səbirsizlənirəm. God of War 1-2 oynamışam PlayStation 2-də. 3-ü izləmişəm. 3-dən sonra gələn Ascension-ı da izləmişəm. Bunu yarımçıq izləmişəm, niyə yalan deyim? Amma əsas odur ki, özümüz oynaya bilirik. Deməli, qolundakı yaralar yəqin ki, bilirsiniz də, zincirli silahlardan qalıbdır. Və o niyə elə qırmızıdır? Mən tapdım. Tapdım, sox gözünə. Aşağıdakı balaca küçük soba oradakı, zəhləm gedir ondan. Bu, bunun oğludur. Məlum məsələ, yəqin ki, bu hamı bilir. Bilsəz, izləsəz, izləməsəz də. Çünki maceralar tək keçəl əsəbi ata maceralardır. Qısaca özət verim sizə Kratosun keçmişindən. Bu baş qəhrəman adı Kratosdur bilməyənlər üçün deyim. Kratos bizdə Yunan tanrısı Zevsin oğludur. Bizim bildiyimiz Zevs yox, Yunanistanda olan Zevsin. Və belə deyim, Spartalı olur, döyüşçü olur. Ares onu aldadır, çünki öz köləsi eləmək istəyir. Ailəsini məhv edir, daha doğrusu ailəsini bu Kratos özü əlindən öldürür. Sadəcə Aresin poxlarına görə. Ağac orada duracaq mı hala? Ağac elə rahat da qaldırır, elə bilməm, pambıqdır nədir? Pambıq deyən ki, ağılmaz şey məsələ gəldi. 1 kilo dəmir ağırdı, 1 kilo pambıq. Dəmir ağırdı, qaqa, dəmir. Yox, qoymadı sən demə onun üçün, hə, heç nə. Deməli, hə, Kratos Ares-ə görə öldürür ailəsini. Afinaya kömək eləyir. Bu nə də la? Nəysə, kimsə dostluğumda oyuna girdi, başqa bir oyuna. WASD, bəli, klasik idarə, heç bir şey qəşəng əla. Ata, nədə? Nəsə dəyişdi, nə olub, nə dəyişib? Meşə nəsə başqa cür olub. Hər şey dəyişdi, oğlum. Sən bu barədə az düşün. Hə, vabşı, maliyyəsi ölür, Kratos Afinaya kömək eləyir ondan arada. Sonra gedir Ares-i öldürür, Ares-i öldürəndən sonra bəs eləmir, özü olur Ares-in yerinə müharibə tanrısı, döyüş tanrısı, hə, müharibə tanrısı. Bu arada ondan əvvəl Ares idi, elə məlum olduğu kimi. Və heç bir şey, o da bəs eləmir, çünki Yunan tanrıları buna xəyanət edir, ona görə Yunan tanrılarının peçlərinə bir-bir odun qoymağa başlayır. Bu boyda odun özdə, amma peçləri də balacaydı, yəni bu boyda odun. Çətin yerləşə, ona görə də Yunan tanrıları hamısı tükəndi, qırmızı kitaba düşdülər hamısı. Kratos isə gördü ki, dayı öldürməyə heç kim yoxdur, qayıtdı gəldi Skandinaviyaya. Skandinaviya tanrılarından hələ ki tanış olmayıb bu arada. Gəldi burada gördüyünüz kimi ailə qurdu ikinci dəfə. Xoşbəxt ailə, oğlu var. Hə, balaca, ağacara qoyuruq. Qoydum bura. Hə, bu arada belində gördüyünüz o işarə onun Spartan dövründən qalan işarədir, səhv eləmirəmsə. Nə qəşəyiblər var, hə?
Bizim kənddəki köhnə evə oxşuyur. Özü bax belə dəmirlər də vardı bax. Ayda, şey anası ölüb ey bunun uşağın. Yetim qaldı hə. Belə atayla yetim qaldı. Hə bu uşağa yemək pişirən deyil bu ata. Nəysə gəlin belə eləyək. Seriozno oyunu ne seriozno eləmiyəm. Onsuz da bütün oyunları ne seriozno eləyirəm. Gəlin bu oyunu ciddi keçməyə çalışaq. Hə orada anamı görürəm, burada atamı. Xiyar sənə, sən atan çöldədir. Hə onlar mənə çağırır. Nəysə deməklə deyil, yenə ne seriozno oyun olacaq. Yaxşı, əsas odur ki sizin üçün maraqlı keçsin oyun. Hə onlar mənə çağırır, kim çağırır? Tatusunda zada bax bunun boynunda. Nəsə şeir deyir anasına. Onlar məni çağırır, onun ananı çağırır. O teyana məni çağırırlar, teyana məni çağırırlar. Hə bunu belə görə də gülməyim gəlir. Всё, sağollaşdın. Bilsiz, Kratos nə qədər düzdən sərt olsa, amma məncə öz arvadını sevirdi. Ya belə deyim, üzdən göstərməsə də belə içi yanıb tökülür bu dəqiqə. Найди путь домой. Evə yol tap. Sən azadsın. Mən tərcümə eləyəcəm yenə də videonu, amma istəsəniz tərcümə eləmərəm, təbii ki onu rəylərdə yazarsınız. Mənə çünki belə deməyə hal-hazırda çətindir, çünki hələ ki paylaşmamışam videonu və bilmirəm ki sizə lazımdır ümumiyyətlə bu tərcümə, yoxsa elə artıqdır. Hə, deməli bu qədim ənənədir, ölünü yandırmaq, sadəcə bilmirəm hansı xalqlarda, Skandinaviya xalqlarında yoxsa məhz Spartanlarda da elə bir şey var idi. Spartalılarda. İndi Spartan və ya Spartalı eyni şeydir demək olar. Bu arada mənə maraqlıdır bu baltası hardan yaranıb ta, hardan gəlib. Ümumiyyətlə kim alıb baltanı buna, kim verib? Git sənə sən. Sən niyə onu götürdün, lox? Prosti. Bağışda. Ver görüm əlini bura. Zırmi. Sıx tut. Ha, bintlərindən, kirri bintlərindən birini deyirəm də bu atayını bu bərbat. Bədbaxt qalacaq, çinə nə elədi? Hə, səndir deməli bıçaq. Götürdünsə day sənindir. Ovlamağı öyrənmişdi. Hə, anasından bu, deyir ki, anan sənə öyrədi ovlamağı, ov ovlamağı. O da deyir, bacardığı qədər də. Anan deyir, göstər. İndi mi deyir, hə. Davay, get, silahını götür. Anda belə çıxır ki, bunlarla bir yerdə yaşamırmış Kratos. Yəqin indi gəlib, eşidib ki, anası rəhmətə gedib. Daha doğrusu arvadı rəhmətə gedib, uşağın anası rəhmətə gedib. Gəldi ki, bambulaya bak qaçmağına. Kimə gedirik deyir, yəni kim ovlamağa? Deyir, sən gedirsən Ceyran ovlamağa. Deyir, hara? Ceyran olan yerə. Ya Ceyran, ya maral. Gəlin Kratosu belə qorxulu səslə tərcümə eləməyə çalışım. Nəysə, yadımda qaldığı qədər elə tərcümə eləməyə çalışacam. İşdir birdən oyunun ortasında yadımdan çıxsa. Aha, tərpənmək üçün vasıdır. Ata niyə iminli indi? Mən bilmək istəyirəm ki, sən yolu dözəsən mi yola yəni? Səndən asıldı, nə asıldı bilmirəm dayı. Nə tapdın amıq? İzlər. Amma Ceyran izi deyil. Dəni, Alen Ceyrandı, gözlüyüm bir dənə, gözlüyüm bir dənə. Okey, Google. Okey, Google. Okey, sənin... Hə, maralıymış.
Maralıymış, maralıymış. Bu nədir belə? Aha, dünyanı kəşf elədikcə bir çox faydalı resurs əldə edə bilərsən, tapa bilərsən. Məlum məsələ. Bu nədir burada? Gəmi? Nədir bu? Aha, itirilmiş oyuncaqlar, artefaktlar toplusu, yaxşı. Mənə burax. İlk sandığımız. Nə var sandığın içində? Aha, 448 gümüş. Yaxşı, yaxşı. Çalışacağam oyunu mümkün qədər belə deyim, maraqlı keçim. Lazımlı. Bu nədir burada? Nə tapdım yenə? Buna bax. Deyir, bax bunu qaçırmısan. Oxşuyur. Amma maral deyil, görsən. Bunu görsən şeyləri yekədir. Ayaqları. Dırnaqları. Dağ keçisidir. Hə deyir, anan səni öyrətdi. Öyrədi peyi. Yaxşı, hey eləmə də onu, mən özümdən qatdım. Nəsə, yəni seriozun olaq Kratosla. Kratosun adınla danışanda seriozun danışaq. Buradan hara gedək? Gedək görək. Bu arada demişəm yəqin ki, oğlunun adı Atreydi. Yenə izlər. Hə, amma yumuru. Yəqin ki, qabandır. Yaxşı. Hə, indi nə? Ha, tullanmaq lazımdır. Space ilə. Hop. İdiyom süda. Gəl bura. Hop. Nəysə, mən Kratos'u tərcüm eləndə daha çox gülməli alınır. Aha, maral izləri, özdə istisdir. Bura, gedək. Gedək, amma qaşma da, mən qocayam axı, çatamıram sənə. Aha. Oo, ona maral damıq. Tapdım. Yavaş. Bağışda. Sən yarışmısan, sən ova gedirsən. Oh, burada şey var. Sandıq. Aç görüm. Sandığı açmağı çox zordur da. Yəni, xatırladığım qədər 1-də, 2-də sandığı qırmır. Sandığı açmağa çalışırdı. Sandığın içindən özü qırmızı, mavi, yaşıl şeylər tökülürdü. Yaşıl can doldururdu. Mavi mana. Qırmızı da... Oh, o nədir la? Qırmızı da silahı gözləndirmək üçün qırmızı-qırmızı ruhlar idi. Bu nədir belə? Aha, ora gerək aşağı düşmək lazımdır. Ora aşağı düşmək üçün aşağıdan ardansa yol olmalıdır. Nəysə, gəlin ora sonra gedək. Mən bildiyim qədər bura bir az açıq dünyadır. Bir az açıq dünyadır. Körpünü qırdı deyir, nətər keçək? Ver, qırağa çəkil. Qırağa çəkil. Aha, sol kontrolla meşdə. Aha. Vəsələ, bir dənə. Və bu nətər qayıdır balta? Hə, erlə qayıdır. Qəşək. Qəşək, videoda görmüşəm, amma özünü eləyəndə daha çox ləzzət eləyir. O, tata, gözdə. Çolaq. Amma xınağadır sən. Qorxutdun onu. Mən sadə deyəndə atarsan. Oxu. Bağışda məni. Üzr istəmə. Daha yaxşı ol. İngilisində orijinalda I'm sorry, don't be sorry, be better deyir. O, məşhur ifadəsidir. Mən dedim, axtar. Axtar, köpoğlu, axtar. Qumanda nərdə, babaş? O, bu amıq kimdir? Gözdə, sən hazır deyilsən. Geriyə çəkil, uff. Aha, zəif. Aha, zəif udar üçün zərbə üçün sol düymə, ağır zərbə üçün sağ düymə. Ağır təbii ki, daha ləngidir. Aha, yaxşı, heç bir şey. Kayf. Belə deyək də, bir-iki dənə balaca, yox, bir dənə zərb... Bu bilədə, nəhlət şeytana. Bir dənə güclü vururuq. Açur havaya, sonra da balacalarla döşürür. Qəşək. Q düyməsindən blok qoyursan. O, Spartan şey. Nədir bunun adı? Qalxanı. Aha, belə eləyirsən. Qəşək. Bu şeydir də, yəni zərbədən qorunmaydı. Başı vaxtında vurursan,
Aha, bunlar nə qədəmdir la? Siz nəsiz belə bu arada, heç soruşmadım. Aha, alışmaq lazımdır buranın döyüş. Oy, oy! Elə bir şapalaq qoydu. Nəysə, aha. Siz yəqin ki məni yaxşı tanıyanlar bilir ki mən danışanda Foxlana bilmirəm, Foxlananda da danışa bilmirəm. Ona görə də arada qatıq-qatıq cümlələr alınır, qatıq-qatıq söz birləşmələri alınır. Ümid edirəm oralarını kəsib mem düzəltməsiz. Sonra bir yavru olaram. Of. Aha, bu yaşıl nədir belə? Götür görüm. Can doldurmaq. Can doldurmaq yaxşı. Bura nədir be? Maral qalıb bir kənarda, Septim burada Kratosla dünyanı kəşf edir. Yox, gəlin belə eləyək. Əsas süjet xəttindən kənara qalmayaq. Dedi və yenə bura gəldi. Nə tər atırdılar bunu? Qayıt görüm. Aha, bura nədir belə? Belə deyim də, yol üstü... Bizə olar bura? Təbii ki, olar. Mən gəlmişəmsə, mənə hər şey olar. Aha, bildim. Burada deməli bu pesatları qırmaq lazımdır ki, sandıq açılsın. Elə, düzdür mü? Prosta bu Kratos, ayda, çox pis eləyir ya burada. Ayda, belə yerlərə tullana bilmir. Ha, Kratos bizdə seriozna oğlandı, ağır davranır da, ağır hərəkətlər olur onda. Görün bura bunu. Aha, bunun içində nəsə maraqlı şeylər olmalıdır. Aç görüm, nə var bunun içində? Aha. Bu nədir? Bənövşəyi idun alması. 3 dənəsini yığ və canın artır. Canın artın dediyim maksimal canın artır. Yaxşı. İdun alması. Tanrıların sevimli yeməyidir. 9 dənə beləsi var. Cəmi 9 dənəsi var. Hər 3-ü canı da artırır. Yaxşı, deməli maksimum 3 dəfə canımızı böyüdə bilərik. Can lazımlı şeydir. Çox, yəni... Bunu deməyə ehtiyac yoxdur. Can bizə daha çox döyüşməyə imkan verir və daha çox zərbələrə dözməyə. Aha, ora. Uşaq deyir ora. Köynə məbədə getdi, qədim məbədə. Bizə olarmı ora getmək? Biz istədiyimizi eləyirik, bizə şey lazım deyil. Nə də o? Əsaslandırmaq mı deyim? Bizə bəhanə lazım deyil. Qır görməmək. Oyx, elə bildim qırılacaq indi. Yaxşı eyb yox, əllən açmalıyam bunu. Qəşək. Qədim məbədə getdi. Gördünüz? Mən sizə dedim, uşaq bədbaxt olacaq. Anası ölən kimi hər cür pox yeyirik. Olar indi o xatanı. Yayımı verə bilərsən deyə, burdan bəs vura bilərsən onu. Biraz da yaxınlaşaq. Uşaq da özünə qarşı inam yoxdur da. Atasından qorxur, it kimi qorxur, sən öl. Digər ki, qorxmayasan da Yunan tanrılarının anasını ağladan. Hə, deyirsən, indiyənə ki, mənə ova aparmamısan da, bəs niyə indi? İndi deyir, vaxtı gəlib çatdı. Aha, burada yenə rəqiblər gələcək, bu yanan şey yaxşı əlamət deyil. Hə, bunun adı Draugr'dır. Ha, Skyrim'də bunlar var idi. Aha, deyir Kratos hansına vurdusa onu hədəf kimi seçir və onun canı görünür bizdə. Belə eləyirsən prosto uzaqdan. Yaxşı, ver bura. Döyüşün ortasında yadından çıxır. Oy. Nə qəş elədim, ala, heç özüm bilmədim nə tər elədim. Belə deyim, klaviaturda daha rahatdır. Mənə elə gəlir. Çünki... Bunu daha yaxşı Mag bilər, çünki Mag hal-hazırda bu oyunu kontrollerlə oynayır. PlayStation pultundan. Gəl bura görüm ama. Aha. Tələsmə. Nə qəşək doğurur ya, ləzzət edir. Heyif ki, bunun köynə ənənəvi qılıncları yoxdur. Qılıncları daha çox sevirəm. Onlar öyle şak şak şuk şak. Sürətlidirlər həm də. Qutardılar.
Dax, sorry. Aha, Atrey arxamca. Gəl bura görüm Atrey, burada nə var? Aha, bura çölə çıxışdı. Gözlə görüm o tərəf. Dayan, bu tərəfdə nəsə qalıb mənə elə gəlir. Bax, orada bax fikir verin. Şeylər var. Bunun adı nədir ala? Zəncir, zincir, nə bilim, zincir var. Açıldı. Hə, sən bildim. Bunu görmüşəm, videolarda görmüşəm. Elə bil ki, o mexanizmi dondurmaq üçün lazımdır orada atmaq onu. Belə də eləyirsən, qaytarırsan, bura açılır. Oy da. Görməmişdi oğlu da bunun. Sən ara getsən. Bizə bu tərəf lazımdır. Aha, qaydanda deməli o tərəfdən qaydısan. Burada sandıq var da, amıq. Mən bunu da mı öyrətməliyəm sənə? Nə? O bunu istifadə edə bilməz. Aha, yaxşı istifadə eləməsin də heç bir şey. Ata, bax. Bu arada bu oyunu bizə təşkil edən Maqa böyük təşəkkürlər. Bu oyun onun ad günü hədiyyəsi idi. Amma təbii ki, Septendə yararlanmalıdır. Hə, Maqa təşəkkürlər. Aha, yaxşı, bildim. Kontrol bası saxlayırsan. Şeytan deyir bunun götündən vur, amma... Ay, o vurmaq üçün. Stoy rovna. Ne şataysa. Getdi. Düz böyrəyindən. Xoşo. O hələ də sağdır. Где нож? Бıçağı anamıq. Al. Dəcə özün öldür. Yox. Hə, başlatdığın özünü bitir. Dedim də. Qolundakı tatuya bax, mən də elə tatular istəyirdim. Hələ ki saxlamışam. Uşaq nəsə ürəksizdir. Anasınla böyüdüyü hiss olunur. Atasınla böyüzəydi, indi bizə xırışlamışdı bunu. Xəşil eləmişdi. Aha, gəl. Davay, yavaş-yavaş eləmə də, bərk elə. Ay, sağ ol. Mən soska verməm. Hala götür. Yaddan çıxıb qalar burada. Hə, prost. Oy, oy, bu nə dala? Küçüyə bax, özünü atdı sırazı bunun üstünə. Oğraşa bax, bizim ovu götürdü. Biz bununla dalaşacağıq. Yox, amıq sifatına baxacağıq. Dalaşacağıq da, təbii ki, dalaşacağıq. Mən isə bu bölümü burada bitirirəm, ən maraqlı yerdə.